Qovuz rayon mərkəzi rayon xəstəxanasının həkimi Sona Hüseynova vətəndaşı döyməsi ilə bağlı sosial şəbəkələrdə yayılan videoya münasibət bildirib. Xəstəxanada psixiatr vəzifəsində çalışan Hüseynova açıqlamasında deyib ki, həmin şəxs epilepsiya xəstəliyindən əziyyət çəkir və 6 il əvvəl qeydiyyat alınıb. Onun sözlərinə görə ona 3-cü qrup 50 illik təyin olunub. Son 5 ildə müayinə üçün müraciət edilməyib. Vətəndaşın dediyinə görə Bakıda fəaliyyət göstərən özəl tibb müəssisələrinin birində müalicə alıb. Müayinə zamanı növbəllik prinsipini pozaraq otağa Vətən müharibəsi qazisi adı ilə daxil olub. Lakin onun qazi olmadığı, hətta hərbi xidmət keçmədiyi məlum olub. Müayinə zamanı ciddi şəxsiyyət pozuntusu aşkar olunmadı əlləlliyin təyin olunması ilə bağlı isə özünə məlumat verilmədi. Çünki əlləlliyin meyarlarına görə epileptik tutmalarının sayı vacibdir. Son 5 ildə stasionar yatışla bağlı bir dənə belə olsun sənədi yoxdur. Epileptik tutmasının olması, şəxsiyyət dəyişikliyinin olub-olmaması barədə tək psixiatr kimi diaqnoz qoymağa hüququm yoxdur. Buna görə mənə stasionar yatış barədə sənəd, epiqriz lazımdı. Lakin vətəndaş stasionar yatışa razı olmadığını bildirərək, məni qanunsuzluqda ittiham edərək cinayət işi törətməkdə günahlandırdı. Video çəkiliş etməyə icazə olmadığını bildirsəm də, mən video görüntüyə almağa cəhd göstərdi. Bir xanım kimi məni təhqir edərək nalayiq təkliflər etdi. Məqsədim telefonu onun əlindən almaq olub. Videonun yayılmaması üçün məni şantaj etməyə başladı. Bildirdi ki, ya 3000 manat pul verəcəm, ya da videonu yayımlayaraq səni rüsfəyə edəcəm.